Azərbaycanda struktur islahatlarının növbəti böyük bir dəyişikliklə davam etdirilməsi gözlənilir. Hökumət ölkədə əhalinin ən çox narazı qaldığı daha bir sahədə, səhiyyədə ciddi dəyişikliklərə hazırlaşır. Məlumatlı mənbədən bizim yol infoya daxil olan xəbərə görə, yaxın vaxtlarda Səhiyyə Nazirliyinin ləğvi gözlənilir. Bu Nazirliyin ləğv edilərək, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyinə verilməsi planlaşdırılır. Mənbənin bildirdiyinə görə, struktur dəyişikliyindən sonra ümumi qurumun adı böyük ehtimalla Səhiyyə, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi olacaq. Oqtay Şirəliyev avtomatik olaraq vəzifəsini itirəcək. Həmçinin hazırki Əmək Naziri Sahil Babayevin də vəzifəsində qalıb, qalmayacağı dəqiq bilinmir. Bununla belə Sahil Babayevin genişləndirilmiş qurumun başında saxlanması ehtimalı da böyükdür. Məsələ ondadır ki, Sahil Babayevin bu vəzifədə həyata keçirdiyi innovasiyalar o qədər də uğurlu alınmayıb. Xüsusən əlillik pensiyaları kütləvi şəkildə ləğv edilib. Büdcədən bu sahəyə ayrılan vəsaitin həcmində əhəmiyyətli qənaətə nail olduğuna görə, yuxarılarda Sahil Babayeva sağ ol deyilsə də, bu tədbirlər əhali arasında kütləvi narazılığa səbəb olub. Ünvanlı sosial yardımlar sahəsində də vəziyyət əvvəlki nazirin dövrü ilə müqayisədə nəinki yaxşılaşmayıb. Bir sıra hallarda ünvanlılıq prinsipləri daha kobud bir tərzə pozulmağa başlayıb. Amma mənbənin bildirdiyinə görə, hələlik hökumət Sahil Babayevin yerinə daha uğurlu bir variant tapa bilmir.